Şuşa şəhərinin qərərgah bayrağı hazırda Masallı rayonunda qurulmuş. Reportun Canub Mərkəzinin verdiyi xəbərə görə Şuşa şəhərindən gətirilən 1-ci Qarabağ müharibəsinin şanlı yadigarı olan bu bayrağ 20 il əvvəl Masallı rayonunun Xırmandalı kəndinə gətirilib. Bayrağ kənd sakini Əmirəli Yaqubova dostu tərəfindən hədiyyə olunub və onun yaratdığı muzeydə qorunan 800-ə yaxın eksponatlar sırasında ən qürur vericisidir. Tədbirlərin birində burada vətənpərvər mövzu olduğu üçün bu bayrağ bura mənə hədiyyə verilib ki, burada qorunub saxlansın. Mən də bu bayrağı hadisi 800 il, 10 ilə yaxındır, bu bayrağ mən öz göz bəbəyim kimi qoruyuram ki, vaxtı ikən İnşallah Şuşa, Qarabağımız işğaldan azad olsun, bu bayraq yenidən Şuşa şəhərində arzumuz oldu, dalğalansın. 1992-ci ildə Şuşa şəhəri işğal edilərkən ermənilərin əlinə keçməsin deyə zabitimizin qoruyub saxladığı bu şanlı bayraq indi də çağırışçılar və könüllü olaraq cəbhəyə döyüşməyə gedənlərin ziyarət etdikləri məkandır. Kənd sakini Əmirəli Yaqubov Xırmandalı kənd yaradıcılıq evinin bədii rəhbəridir. Yaratdığı muzeydəki fotostendlərdə Böyük Vətən müharibəsində qəhrəmanlıq göstərənlər, eyni zamanda 1-ci Qarabağ müharibəsi zamanı şəhid olanlar haqqında da məlumatlar var. Hərbi xidmətə gedən uşaqlar bu bayrağı ziyarət edir, gələnlər ziyarət edir, gələn qonaqlar elə olub, Gecə yatmışam saat 12, 1, 2, mənə zəng gəlib ki, bəs kəndə qona gəlib bayrağı ziyarət eləmək istəyirlər, görmək istəyirlər. Arzumuz, öz arzumuz və bu kənd əhalisinin arzumuz budur ki, yenidən bu bayrağımız Qarabağ torpaqlarında, Şuşa şəhərində dalğalansın.